Kanal 13. Canım kaptan, zəhmət deyilsə, burada yaranmış situasiyanı izah edə bilərsiniz. Başqa işləyə qalqaq, başqa adiyyətdir. Bir söz deyirəm sənə, bura gəl, bura gəl, bura gəl, söz deyirəm, bura gəl, bura gəl, söz deyirəm. Neyiniz? Kamera çək! Kamerasını qaytarın! Yetişin onu. Kameramı kaçırın. Hadi gelin ben başka işine daha ne kadar gelmişim. Yüz çözden geliyor. Ay kim ben başka işine daha ne kadar gelmişim. Kamerasını niye alırsın çamağı sen?